Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allah'a hamdolsun kardeşler. Hamdolsun Allah'a ki, bize insanların en yaxşısı olan Muhammed Mustafa sallallahu aleyhi ve sellemi peygamber olarak gönderdi. Ve onun vesilesiyle beşeriyeti zulmetten nura çıxardı. Hamdolsun Allah Sübhani ve Teala'ya ki, bize İslam'ı gönderdi. Bizim için güzel, mükemmel dini seçti. And olsun Allah'a kardeşler, bizim bu dinimiz olmasaydı biz birbirimizi öldürerdik. Öldürerdik birbirimizi. Niye ben böyle deyirəm? Çünkü Allah Sübhani ve Teala Kur'an-ı Kerim'ində böyle buyurub. İz kuntum a'da'an fa'allafa bayna kulubikum fa'asbahtum bi ni'mati ikhvana. Siz birbirinize düşman idiniz. O sizin kalplerinizi birleştirdi ve onun nimeti sayesinde birbirinize kardeş oldunuz. Allah buyurur ki, siz birbirinize düşman idiniz ve Allah'ın nimeti sayesinde kardeş oldunuz. Ve biz bunu Ramazan'da daha yaxşı anlayırıq, elhamdülillah. Şeytan ne eləyir eləsin, biz buradayıq. Müslümanların ürəyi la ilahe illallahladır. Elhamdülillah. Elhamdülillah, her zaman olacak o insanlar ki, hansı ki dede babasından kalan adet ənənəsini deyil, öz prinsiplerini deyil, öz nəfsini deyil, məhz Allah Sübhani ve Teala'nın kelamını ve Resulullah sallallahu aleyhi ve sellemin sünnesini ön planda tutacaklar. Elhamdülillah, kardeşler, bu büyük hatırlatmadır. Biz burada bir məscidə toplanmışıq. Burada avarlar var, ləzgilər var, padarlar var, türklər, çeçenlər, kürtlər, talışlar var. Bizim hamımızı burada toplayan İslamdır və biz qardaşıq. İslam budur, qardaşlar. Fərqli dillərdə danışa bilərik, amma önəmli olan odur ki, biz qardaşıq. Allah Rəsulü sallallahu aleyhi və səlləm Məhkəni fəth etdikdə neynədi, qardaşlar? Ona zülm eləyənlərdən qisas aldı mı? Əlbəttə ki, xeyr. O dedi ki, ey Bilal, gəl bura. Niyə Bilal? Çünki qara dərili idi Bilal. Ən çox zülüm görməsinin səbəbi də qara dərili olmasıydı. İçinizdən kim dərisinin rəngini seçə bilər, qardaşlar? Kim milliyyətini seçə bilər? Kim doğulduğu yeri seçə bilər? Var mı içinizdə elə birisi? Bütün bunları seçə bilən, qeyrətli biri var mı sinəsinə vuran ki, mən bilərəm? Vallahi yoxdur eləsi. Heç birimiz rəngimizi, milliyyətimizi, doğulduğumuz yeri seçməyə qadir deyilik. Amma elhamdülillah ki, bu da Allahın bizə bir lütfüdür ki, biz elə bir torpaqlarda dünyaya gəlmişik ki, kimlərsə gətirib bizə İslamı çatdırıb. Allah Rəsulu neynədi? Dedi, bura gəl Bilal. Hər kəs də bu mənzərəni izləyir. Müşriklər, müsəlmanlar, hər kəs. Görəsən indi nə olacaq? Bilal həmin o adam idi ki, İslamdan öncə onu heç kəs insan yerinə belə qoymurdu. Qara dərili olduğu üçün Kəbəyə yaxınlaşması belə qadağan idi. Allah Rəsulu deyir, bura gəl Bilal, çıx Kəbənin üstünə. Subhanallah, müşriklər deyirlər necə ola bilər axı belə bir şey. Bunu ancaq Məkkənin ən ziyalıları eləyə bilərdi. Bilal yaxınlaşdı, amma Kəbənin örtüyünə əli çatmırdı. Subhanallah, Allah Rəsulu sallallahu aleyhi və səlləmin müdrikliyinə fikir verin. O deyir ki, bura gəl Əbu Bəkir, bura gəl Ömər. Məsələni daha yaxşı anlayasınız deyə, rayonunuzun və yaxud da şəhərinizin ən avtoritetli, bərk gedən adamlarını təsəvvür edin. Elə bir adamları çağırıb deyir, durun burada. Bilala da deyir, sağ ayağını qoy Əbu Bəkirin üstünə, sol ayağını da qoy Ömərin üstünə, çıx Kəbənin üzərinə bizi namaza çağır. Allahu Əkbər, Allahu Əkbər. Allah Rəsulu 1400 il bundan qabaq irqi ayrı seçkiliyə son qoydu. Məhkənin fəti günü milliyyətçilik söhbəti bağlandı. Bu söhbət bağlıdır, qardaşlar. Bugün kimsə elə bir şeyi dilinə gətirsə, vallahi o cahildir. Allah Quran-ı Kerimində buyurur, müminlər həqiqətən də qardaşdırlar. Biri-birinizdən möhkəm yapışın, qardaşlar. Biri-birinizi Allah üçün sevin və Allahdan qorxun. Biri-birinizin arasında söz gəzdirməyin, fitnə fəsada yol açmayın. Hər zaman birləşdirən tərəf olun, ayıran tərəf olmayın. Budur İzzətül İslam, qardaşlar. Səhabələr deyirdilər ki, Kunna azallən nəs. Biz alçalmış bir xalq idik. Biz alçalmış bir millət idik. Fa'azzanallahu bil-islam. Lakin Allah bizi İslamla ucaltdı. Elhamdülillah.